Salam yoldaşlar, gördüyünüz üzüklər satılır. Göyərçin üzüyüdür. 30 qəpik biri. Qırqovul açıqlardır bu gördüyünüz qardaşlar. Adınraz açıqıdır. Biri 30 qəpikdir. Bu da bunun çubuğudur taxımaq üçün. Bu isə qırqovlu açıqsıdır, bu da təkrar. Amma bu Badınrazova deyil. Bunun biri 50 qəpikdir. Yəni istəyən olsa əlaqə saxlaya bilər. Maşallah, baxın özü yumuşaq açıqlardır. Göz zadı incitmir. Bu üzük də toz quşu üzüyüdür. Həm rəngləri var qəşəng, həm də nömrə boydur. İstəyən əlaqə saxlaya bilər. 50 qəpikdir bunun qiymətin biri. Bu qırqovul da 50 qəpik üzüydür. Bayaq dediyim kimi. Bu üzüyü də həm toz quşu fərəsinin ayağına gedir. Toyuqlar üçün də alırlar, görürsən. Ya xoruzun ayağına taxırlar. Bu isə adi qırqovullar var. Qafqazlı, Rumindir. Bu onların fərələrinin ayağına gedir. Yəni istəyən olsa əlaqə saxlaya bilər. 40 qəpiyə bu üzüyüdür. Qırqovul erkəklərin ayağına gedir. Mamızlıların. Bu fərələrin ayağına gedən isə 30 qəpikdir. Yəni istəyənlər əlaqə saxlaya bilər. Ünvan Masallı rayondur. Əlaqə nömrə səhifədə var. Yəni, maşallahımız baxın qəşəng.